Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Zabrak-Kürdaxanı yolunda, Kürdaxanı zdanyaları keçəndən sonra yola çox yaxın. Bax, buradan baxanda magistral görünür əzizlərim. Ümumi 3 sot torpağın içində yerləşən aşağı da demək hündürlüyü elədir ki, elə aşağılar da evdə əzizlərim. Aşağı qaraj, baxın görün nə boyda qarajı var. Bax, bu yuxarıda necə, necə də evin aşağısıdır. Qiymət də çox gözəl, qiyməti 110 min manata tam təmir, həyətin təmiri zaman hamısını vurur, verir. Düzünü biraz yaxın indi qiymətdə endirim dolar, amma bu vəziyyətdə də ev verilə bilər. Bu vəziyyətdə, yəni qiymətdən o həm remontu bulu çıxılacaq. Əziz izləyicilərim, ev çox gözəl evdir. Yerdən də 14 daş kürsülüdür. Sizin qeyd etdiyim kimi qupçadır. Bax, bura evimizin əzizlərim giriş hissəsidir. Bura evimizin qonaq otağı. Burada uşaq otağı. Burada bir burada yataq otağı bəzilərim. Özə yataq otaqları da hamısı maşallah böyük-böyükdür. Əziz izləyicilərim, yəni bax burada indi yuxarıya açman vurulub da, amma aşağıdan baxanda görsəyin çorunu polu da vurulub, üstündən diskvarbat da döşənilib. Pollara bax, gəlin, baxın, maşallah, elə qəşək vurdular ki, bir damca yerlənmə, yürlənmə yoxdur. Şunurların da hamısının bahalı şunurlardan yəni yığıbdır. Əzizlərim, açığı, yəni bu evi tikən insan, sizdən yaxşı olmasın, çox yaxşı tanıdığım adamdır. Yəni bu evi özü üçün tikmək istəyir. Burası biraz indi, yəni əməliyyata gedən xəstəsi var, Allah şəfasını versin. Yəni ona görə də məcburdur, yəni satmalıdır. Əgər yəni bununla remontunu istəsələr, remontunu deyib belə bilir, bu vəziyyətdə deyilə bilir. Qiymət 110 min manat. Yəni bu hazır onda belə evlər, valla 135 minə deyilər. Hər kim alsa Allah xeyrini versin.